Ermənistanda tanınmış blogçu Svetlana Markaryan özünün kəskin millətçiliyi, daşınaq baxışları ilə seçilir. Təpədən dırnağa erməni şovinizmi ilə yoğrulmuş Markaryan belə erməni vəhşiliyinə tab gətirməyib Azərbaycanlılara qarşı törədilən amansızlıqları yazıya köçürüb. 1988-ci il Bedibasarın Xalisa kəndində ermənilərin ağla sığmaz qeyri-insani davranışları, dinc Azərbaycanlılara qarşı xüsusi qəddarlıqları Svetlana Markaryanın gözü önündə baş verib. Və o bunları arxadan zərbə yazılar silsiləsində detalları ilə təqdim edib. 30 noyabr 1988-ci ildə Vedi rayonun Xalisə kəndində ermənilərin vəhşicəsinə etdikləri zorakılıq və talanları olduğu kimi qələm alıb. Keçmiş başnazir və yazıçı Vazgen Sarkisyanın cinayətləri bu hadisələrə tam aydın görünür. Erməni yazıçılarında amansızlıq, uşaq, qadın qətli törətmək görünür bir vərdişdir. Ermənistanın və Qondarma Artsaxın milli qəhrəmanı adına yüksəlmiş 1999-cu ildə parlamentdə güllələnən Vazgen Sarkisyanın ən böyük qəhrəmanlığı günahsız, silahsız qadınları, uşaqları yalnız Azərbaycanlı olduğu üçün öldürməsindən ibarət. Markaryan öz yazısında silahlı Vazgen və onun dəstəsinin törətdikləri amansızlıqları dəqiqliklə çatdırır. Vedinin Xalisə kəndində dinc əhaliyə tutulan divanın dəhşətini elə müəllifin öz yazısı ilə təqdim edək. Hər tərəfdən zorakılıq fəryadları, ağlaşma, köməyə çağırış səsləri gəlirdi. Ararat rayonundakı Qarabağ komitəsinin üzvləri Azərbaycanlıların hamısının qızıl və pullarını alır, ciblərini yoxlayır, sonra yük maşınlarını minməyə məcbur edirdilər. Verməyənləri vurur, ayaq altına salıb təpikləyirdilər. Müəllif Qarabağ adlı komitə və onun Qərbi Azərbaycanda dinc əhaliyə qarşı xüsusi amansızlıqla talan etməsini vurğuluyur. Ararat rayonunun Qarabağ komitəsinə olanları burada Azərbaycanlıları talan edib, öz evlərindən zorakılıqla çıxarırdılar. Onların arasında mən, Vazgen Sarkisyanı və Kamu adında birini tanıdım. Ermənistanın və Qondarma Qarabağın qəhrəmanı olan Köçəryan Sarkisyanla birlikdə hərbi cinayətlər törətmiş Vazgen Sarkisyanın əsl qəhrəmanlığı elə bu xatirələrdən bilinir. Vazgen Azərbaycanlıları evlərinə soxulub, axtarış aparan erməni oğlanlara təlimat verərək tez-tez evlərə girir çıxırdı. Onun əlində böyük bir torba vardı və qışqıraraq deyirdi ki, talan etdikləri qızıl və pulları ona təhvil versinlər. Qadın yazar erməni quldur dəstəsinin qadınlara qarşı etdikləri zorakılıqdan dəhşətə gələrək yazır. Artaşat komitəsinin qadın üzvləri Azərbaycanlı qadınların qulaqlarındakı sırğaları dartaraq qoparır. Barmaqlarını bıçaqla kəsməklə hədələyərək üzüklərini alırdılar. Erməni oğlanlarımız isə Azərbaycanlıları evlərindən çıxarır, ciblərini boşaldır, yük maşının yanına gətirir və minməyə məcbur edirdilər. Mən və bir neçə erməni qaçqın qadın maşının yanındakı evin qarşısında dayanıb bu dəhşətli mənzərəni izləyirdik. Başdan ayağa erməni millətçisi olan blogçu Svetlana Markaryan öz soydaşlarının etdikləri amansızlıqları acı ilə təqdim edir. Birdən bu ağlaşmanın, səs-küyün fəryadın içərisində dəhşət və qorxu dolu çığırtı, haray səsi eşidildi. Erməni oğlanlar 70-75 yaşlı bir qadının qollarından tutub sürüyərək maşına tərəf gətirdilər. O isə var gücü ilə ağlayır, sanki göylərdən imdad diləyir. Ucadan qışqıraraq ermənicə deyirdi, getmirəm, öz ata-baba ocağımdan heç yerə getməyəcəm, məni burada öldürün, getmirəm. Bu yaşlı qadın maşına minməmək üçün güc göstərəndə Kamo ona yaxınlaşdı və əl ağacı ilə qarının başından vurub ayaqlar altına saldı. Var gücü ilə onun qarnından və sinəsindən təpik ilə vurmağa başladı. Biz donub qalmışdıq. Yanında dayanan xalam oğlu Aslanan, Allah bunlar neyinirlər dediyini eşitdim. Kamo isə zərbələr endirməkdə davam edirdi. Qarının başından axan qan üzünə yayılmışdı və ağır nəfəs alırdı. Sonra haldan düşənə qədər döyülmüş Azərbaycanlı, kişilər onu ehtiyatla maşının yük yerinə qaldırdılar. Müəllif bu yerdə erməni dəstələrinin 1988-ci ildə Qərbi Azərbaycanın bütün rayon və kəndlərində dinc Azərbaycanlara qarşı törədilən və ustalıqla gizlədilən o vaxtki Mərkəz Moskvanın da göz yumduğu cinayətlərdən birinin detallarını ürək ağrısı ilə çatdırır. Bu dəhşətdən ayılmamışdım ki, biri 8-9 aylıq hamilə olan 3 Azərbaycanlı mənə yaxınlaşıb, ağlaya-ağlaya yalvararaq dedilər ki, bacı, bu hamilədir, kömək ilə döyməsinlər. Maşına mindirək. Mən onlarla birlikdə maşına yaxınlaşdım. Onu yuxarı, maşına qaldırırdılar ki, iki erməni oğlan geriyə dartıb yerə saldılar. Mən hamiliyə kömək üçün bircə addım atan kimi Ararat rayon komitə üzvlərindən biri mənə geri itəliyib əlimdən vurdu. Bir saniyənin içində o gənc hamilə qadın gözləri qızmış erməni gənclərin ayaqları altındaydı. Buna dözməyib, o iki erməniyə qarşı çıxan üç Azərbaycanlı gənci də 7-8 nəfər erməni oğlanlar hərəkətsiz qalana qədər döydülər. Mən üzümü çevirdim ki, bütün bunları görməyim. Amma Azərbaycanlı qadınların daha da ucadan ağlaşaraq dedikləri bu sözləri eşidirdim. Ay vəhşilər, bəsdir döydünüz, öldü.
Mən üzümü yenidən geri çevirəndə artıq hamilə Azərbaycanlının yük maşına mindirib başının altına paltar qoymuşdular. Bilmədim sağ qalıb ya yox. Yanında dayanıb bu səhnəni izləyən qaçqın erməni qadınlarından biri dedi ki, əgər hələ ölməyibsə, yolda öləcək. Özü də erməni qəsbkarlığının fəal olan müəllif, məsləkdaşlarının ona Azərbaycanın hamilə qadına kömək etdiyinə görə aqressiv münasibətini qeyd edir. Hadisənin ertəsi gün Artaşatın teatr meydanında Qarabağ komitəsinin üzvü Setrak və onunla birlikdə xalisiyə talana gəlmiş bir neçə aqressiv qadın məni mühasirəyə aldılar. Onlar məndən dünən hamilə Azərbaycanlıya kömək etməyimin səbəbini soruşaraq cavab tələb elədilər. Niyə ona kömək edirdin? Cavab ver. Şovinizm, milli ayrı seçkilik xəstəliyinə düçar olan Svetlana Markaryan belə erməni dəhşətlərini, amansız münasibəti qınıyır və acı xatirə kimi etiraf edir. O gündən mən komitəçilərin arasında xoşa gəlməz adama çevrildim. Xalisi Azərbaycanlıların işgəncə və talandan uzun illər keçməsinə baxmayaraq, orada baş verən vəhşiliklər gözlərimin önünə gəlir və uzaqlaşır. Xalisa qəhrəmanı Setrak isə bugün Artaşatda yüksək vəzifədə çalışır. Bəs o necə? Görəsən Xalisada törətdikləri onun da gözlərinin önünə gəlirmi? Gəlirsə, hansı hissləri yaşayır? Axı o, Artaşat rayon Sosial Təminat İdarəsinin rəisidir və hər gün yaşlı insanlar və hamilə qadınlarla rastlaşır. 1988-ci ilin Bedibasar mahalının Xalisə kəndində baş verən dəhşətli hadisələr Azərbaycanlıların yaşadıqları bütün mahallarda müxtəlif formada təkrarlanmışdı. Ermənilər cəmi bir neçə ay ərzində 300 minə yaxın Azərbaycanlı öz yurdundan qovmaqla kifayətlənməyib, onlara qarşı qəddarlıq, nifrət, talan və qəsd edirdilər. Hadisəni öz gözü ilə görən erməni yazarının qələmə aldıqları olmasaydı, Xalisədə baş verənlər də gizli qalardı. Bu etiraf yazısı soydaşlarımıza edilən cinayətlərin ifşası üçün önəmli vəsaitdir. Materialı Qərbi Azərbaycan xronikasına araşdırmaçı Binnət Əsgər təqdim etdi.